var idi bir sığortanın. Bir üstünlüyü oldu ki, həm əmək haqları artırıldı, maddi maraq yarandı həkimlərimizdən. İkinci bir tərəfi bundan başqa həkimlərimizi kurslara bildiyiniz kimi göndərdilər Türkiyə Respublikasına. Hər bir həkim bildi və başa düşdü ki, onun göstərdiyi tibbi xidmət nə qədər keyfiyyətli olsa, nə qədər yüksək səviyyədə olsa, ona verilən bonusun miqdarı o qədər çox olacaq, onun qazancı da çox olacaq. Bu da həkimlərin işində məsuliyyətli olmağı tələb edir, həkimlərin özlərini işləməsinə təmin edir və belə hər bir həkim istəyir ki, daha çox kurslara getsin, daha çox biliklər əldə eləsin. Xəstələrin gəliş sayı 3-4 dəfə çoxalıb, demək olar, həddən artıq, yəni ən azı öz sahəmə oftalmoloji müraciətlərinin sayı 3-4 dəfə çoxalıb. Bundan başqa, xəstələrin vaxtında erkən yəni müdaxilə artıbdır. Belə xəstələr olub ki, profilaktik müayinə üçün gəlib, amma onda çox ciddi xəstəliklər aşkar olunubdur. Başqa rayonlardan bizə xəstələr gəlir, bildiyiniz kimi. Bu xəstələr özləri gələndə görürlər, bu da necə o, yəni öz rayonumuzda olan insanlar icbari tibbi sığortanın rolunu görürlər, insanların razılığını görürlər və neçə dəfə mənə də bildiriblər ki, bizim rayonda, bizim şəhərdə nə vaxt tətbiq olunacaq. Yəni, arzu edirəm ki, Respublikanın bütün yerlərində tətbiq olunsun.